بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين رب مزشر لكم وجلّ الله صلّا وسلّم في قامبر مز سال الله عليه وسلم أن أهل بيته أصحاب الأجر نو سون الله تعالى المجلس زي خيل بركة تليلسين آمين İnşallah sualları e, dərsdən sonra verərsiniz. İndi suallara cavab verə bilməyəcəm. Gör bir neçə gözəl faydalar oxuyaq. Uca ilə elimizi artırsın. Elə öyrənmək hər zaman faydalıdır. Altə buyruq Qurani-Kərimdə Buruc surəsində Belhu Qur'anun məcid. Əksini o əzəmətli bir Qurandır. Şanlı bir Qurandır. Buruc surəsi 21-ci aya. Am bu ayənin mənası nədir? Altda buyurur ki, Quran-ı Kərimi vəsf eləyir, məcid adlandırır, şanlı, əzəmətli adlandırır. Baxın, burada gözəl bir fayda var, buyurur alimlərdən birisi. Quran Quranın əzəmətli, məcid olaraq vəsf olunması yalnız Quranın özünə aid deyil. Həm də bu Quranı daşıyanlara aiddir. Yəni Quran-ı Kərimi oxuyanlara aiddir. Yəni onu daşıyıb haqqı ilə oxuyanlar üçün əzəmət, izzət, yüksəklik vardır Allah dərgahında subhan. Nə qədər fayda. Yəni Allah Quran Kərim belə vəsf elibsə, təkcə vəsif, tək vəsif Qurana aidd deyil. Həmçün Quran-Kərimi oxuyan, əməl edən onlara da aiddir. Yəni Allah onlar ucaldar, izzətləndirər, yüksəldər. Ona görə bir mömin Quran-Kərimi əməl eldi, çox-çox oxumalıdır. Baxın, gözəl bir fayda. Dini yalnız Allah'a məxsus etmək. Yəni ibadətləri yalnız Allah üçün etmək ədalətin əsasını təşkil edir. Eləcə də Allah şəriq qoşmaqsa böyük bir zülmdür. Lə iləhə illallah. Yəni ibadətləri yalnız Allah üçün elə insanlara eşitmək üçün deyil. O, deyir, ədalətin əsasını təşkil edir. Amma Allah şəriq qoşmaqsa böyük bir nədir? Zülmdür. Həmçinin gözəl faydalardan birisi Əraf surəsi və En'am surəsində gələn ən gözəl faydalardan birisidir. Subhanallah. Baxın uca Allah Əraf surəsində və bir də En'am surəsində və digər surələrdə müşriklərin günahları iki növbə bölmüşdür. Allah şərik qoşanların günahları iki qismə bölünür. Subhanallah. Birincisi Allahın əmr etmədiyi bir şey etmək. Hansı ki Allah buyurmur. 7-də qəbrdən daşdan ağacdan kömək istəyirlər, qəbri tawaf edirlər. Və yoxsa ki, qəbrin yanında dua edirəm Allah'a, duam tez qəbul olunacaq. Allah belə, belə bir şey əmr edib, xeyr. Qəbrin yanında səcdət mi əmr edib, xeyr. Qəbrlə Allah'a yaxınlaşma əmr edib, xeyr. Yəni salih insan, qəbrə etən salih insan. Onun qəlavə Quran-Kərimdə Ərəf surəsi və En'am surəsi və digər surələrdə Allah şərik qoşanların bu günahın iki qismə bölür. Allahın əmr etmədiyi bir şey etmək, məsələn, Allah'a şərik qoşmaq kimi. Və Allahın qadağan etmədiyi bir şeyi qadağan etmək, yəni Allahın halalını haramlaştırmaq. Məsələn, halal nemətləri haram etmək kimi. Məsəl üçün, Altabuyru balı halaldı. Bəzdə çıxıbdı ki, o balı haramdır. Ona görə də birinci növ Allahın icazə vermədiyi dini qanunlar yaratmaqdır. 2. Allahın haram etmədişi haram etməkdir. Al-Qur'an-Kərimdə buyurur. Yəni Allahə şəriq qoşanların əsas günahı 2 qismə bölünür. Allahın əmr etmədiyi bir şey etmək, Allahın əmr etdiyi halallığı haram etmək. Allah əmr edib ki, gedin qəbirdən daşan köməksin, xeyr, ayjan köməksin yox və ya qəbrlə özünüzü Allah arasın vasitə tutun yox. Salih insan Allah'a yaxınlaşdırın yox. Ona görə də 2 bu çox gözəl nədir? faydalardan birisi değil. Hem şimdi bakın. Çok güzel fayda. Allah bizleri bu güzel faydalara riayet edenlerden etsin. Kulleme surur alel halk. Yani insanın kalbine sevinç getiren her bir şey sedaqe ve yakşılıqdır. Subhanallah. Yani bir insanı sevindirirsen, sıkıntısını aradan kaldırırsan, Onların sevmədiyi bir şeyi aradan qaldıran və ya razı olmadıqları bir şeyi az ya da çox onlardan uzaqlaşdıran yenə də sədaqə və yaxşılıqdir subhanallah. Yəni bir insana sən yaxşılıq edirsən. Bir əziyyət aradan qaldırırsan. Deməli sən səhab qazanırsan. Sevdiyi bir şeyi gəlbə sevinc gətirirsən. Yenə də sən nədirsə səhab qazanırsan. Lə iləh illallah. Ona görə də insan bütün həyatını gözəllik keçirə bilər. Məsəl üçün iş yerindəsən, bir sıxıntı var, gözəl kəlmə deyirsən ona, könlünü ağırsan, o sənin üçün sədaqə yazılır. Və yaxud da ki bir insandan seymədiyi bir şeydən uzaqlaşdırmalı yardım edirsən, o da yenə nədirsənə sədaqə yazılır. Subhanallah. Baxın, həmin deyir ki, alimlərdən biri Tahir ibn Əşur, rahimehullah, "Najd li-s-salati sirran azima." Namazda deyir, əzəmətli sir var deyir. Nədir o? Fey təcridət əhzan, kədərləri aradan qaldırması, qəm güssənin qəlbdən silinməsi. Yəni insan namazını sid görəylə qılarsa, namaz özü insandan qəmlləri, kədərləri neyə aradan qaldırardı, subhanallah. Baxın, hər zaman deyirik ki, Fələq surəsini oxuyaq, Fələq surəsini oxuyaq. Fələq surəsi canlı sonra YouTube-da olacaq. Fələq surəsi bəzən insanlar xoş söz sədaqə sayılır. Bəli, xoş söz sədaqə sayılır. İnsanlara xoş danışmaq sədaqə sayılır. İnsanın bir kədərini aradan qaldırmaq, bir təsəlli vermək sədaqə sayılır. Baxın, Fələq surəsi bəzən də Fələq surəsini insanlar ya az oxuyub ya da Fələq surəsindəki o incəlikləri bilmir və ilahlıq. Baxın, İbn Qeyyəm nə buyurur? Fələq surəsi dünyadakı bütün şərlərdən Allaha sığınmağı ehtiva edir və 4 növ şərdən bəhs edir Allahutaala. Lə iləhə illallah. Düşün bütün şərlərdən sığınırsan. Onu gördüydə Fələq surəsini çox oxu. Min şerrin mə xaləq, yarattıqlarının şərrindən. Gecənin şərrindən, sehirbazın şərrindən, həsədkarın şərrindən. Düşün bütün şərlər Bir surə dəcəm olunub ki, onu oxumaqla Allaha sığınırsan. Bütün Allaha sığınmalar üçün, bütün bəlalar, müsibətlər və xüsusən də dörd şəhərdən Allahdına iniyir, bəhs eləyir, la iləh illallah. Onu gördə bu surəyə insan daha çox nədir? Önəm verməli, çox oxumalıdır. Fələq surəsini evində oxu, yol gedərkən oxu. Bəzən Bəradan müsibətdən qorunmaq istəsən, şərtdən, seyrbazdan qorunmaq sizə soruşurlar ki, cadu kardan qorxuram, kimsə mənə cadu edər, qohumlarım mən oxu, quləvzu birəl fələq. Oxu, dilindən düşürmə, çox-çox oxu. Baxın, həmçinin gözəl faydalardan birisi. İnsan hər zaman ruhunu gücləndirməlidir. Qalibini gücləndirməlidir. İnsanın ruhu güclü olarsa, Allah'a bağlı olarsa, o zaman bu dünyada sevinç tapacaq fə qüvvət-ür-ruh və ləzzətəhə və fərahə və sururəhə lə iləhə illəllah ruhun gücü ləzzəti sevinci və rahatlığı onu yaradan var edən və yoxdan yaradan Rəbbini tanımasına ona yaxınlaşmaqla zikrlə Allah sevməylə Allahla ünsiyyətdə Ve ona kavuşmakla olur. La ilahe illallah. Yoksa insanın ruhu acı çekir. Niye acı çekir? Günahlarına göre. Veya o ruh, o kalp Allah'tan uzağlı. Bütün dünya nimetlerini verir. Ama Allah'ın isteğini vermir. La ilahe illallah. Bakın, dinleyin. Çok önemlidir. Bazı insanlar her şeyi dünya ile ölçür. Ama ruhumda bir darlık var, sıkıntı var. Ruhun gücü, ləzzəti, sevinci, rahatlığı onu Yaradana bağlı olmaqla andırdı deyəncə. Baxın, bu səbəbdən bir çox zəngin və imkanı geniş olan insanlar bədənlərinə hər cür rahatlıqla bədənlərini təmin edir. Lakin ürəklərində hüzünsüzlük, narahatlıq hiss edirlər. Niyə? Ləha, çünki ruh acdır, ruh yanır. Bunu bilməyənlər bu narahatlığın daha çox Hissi ləzzətlərdə aradan qalxacağını düşünür. Qəlbdə bir darxınlıq var, ruh yanır. Elə biri ki, hissi ləzzətləngəcəy shopping, içki, zina və s. xeyir. Bəzən bunu serxoş olaran ağllarını itirməklə aradan qaldırmaq istəyir, lakin bütün bunlar ağrını və narahatlığı daha da artırır. İstəsən qəlbin rahat olsun, ruhun rahat olsun, onu Yaradana bağla. Lə ilə iləllah. Allah sevgisi Zikir, dua, Allaha bağlılıq, yoxsa bütün dünya sənin olsa, bütün dünya ləzzətlərini etsən ruhun rahatı tapmayacaq. Rahatı tapmış olsaydı, niyə gedib bəzi insanlar hər şeyləri var, gedib yenə nəyin edirlər? İntihar edirlər. Lailə ilahelə. Baxın çox gözəl bir fayda. Hüseyn ibn Ali radıallahu mahuma, İmamun seynən gələn rivayet. Men itekəle ala husni ixtiyari lehla. Kim Allah'ın onun için ettiği bakın seçimin güzelliğine güvenerse yani Allah neyi seçipse ona güvenir. Allah'ın için neyi seçipse diye güzeldir o. Subhanallah. Allah'ın onun için seçtiğinden başka bir şey arzulamaz. Göresen biz böyle iyi. Ne güzel fayda İmam Hüseyinle. Bakın bir de okuyalım. Kim Allah'ın Onun üçün onun üçün etdiyi seçimin gözəlliyinə güvənərsə Allah onun üçün seçdiyinə başqa bir şey arzlamaz. Allahın seçimi hamısı xeyirlidir. Biz fani. Nə qədər yaşayacaq ki bu dünyada? Lə iləhə illə. Nə qədər yaşayacaq biz bu dünyada? Baxın gözəl bir fayda İbn Kəfir buyurur. İbadət qorxu və ümid olmadan kamil olmaz. İnsan həm ümidlə yanaşmalıdır ki Allah bağışlayandır. Həmçinin də Allahın əzabından qorxmalıdır. İbadət qorxu və ümid olmadan kamil olmaz. Qorxu ilə insan günahlardan uzaqlaşır, Allahın əzabından qorxur. Ümid ilə Allah'a ibadətləri artırır. Rəbbim qəbul edəndir. Ona görə insanda iki şey cəm olmalıdır. Həm qorxu Allahın əzabından, həm də Allah'a ümid ki, Rəbbim məəndədir, bağışlayacaq. Subhanallah. Baxın deyir ki, tabinlərdən. Tabin kimdir? Peyğəmbəri görməyib, amma sahabilərin dövründə yaşayıb. Yəni bu da önəmli bir dərəcədir. Çünki dillər ki, əsri saadət peyğəmbərimizin vaxtı, ondan sonra gələn sahabilər, ondan sonra sahabilər, tabinlər və tabinlərdən gələn zərl. Nə deyir? Amr ibn Qays deyir ki, "Səlas ayet fil kitabil az-zəcal" Allah'ın kitabında üç ayet vardır ki ben onlarla bütün mehlukattan ihtiyaçsız oldum. Yani o ayeler bana kifayet oldu. Hiç kimseye kalbimi bağlamadım. Üç ayet. Yani ne demeyse bu ayetini okudum, derk ettim. La ilahe illallah. Birincisi nedir? Eğer Allah sana bir zarar getirse onu ondan başka hiç kim aradan kaldırabilmez. Əgər Allah sənə bir xeyir diləsə onun rəhmətini geri geri heç kim geri çevirə bilməz. Yəni Allahə güvən. Xeyir də onun əlində, şər də. Subhanallah. 2-ci aya 1-ci ayəni oxuduq. 2-ci ayə Allahın insanlar üçün açdığı bir rəhməti heç kim saxlaya bilməz. Onun saxladığını isə Ondan sonra hiç kim açabilmez. O güdredlidir, hikme sahibidir. Allah sana bir kap açıpsa hiç kim bağlayabilmez. Allah bağlayıpsa hiç kim açabilmez. Yani gelbin Allah'a bağlı. La ilahe illallah. Üçüncü ayet. Bu da çok önemli. Yerde ele bir canlı yoktur ki onun ruhu Allah'ın üzerine olmasın. Yani her şeyin ruhusunun veren Allah'tır onun meskenini ve emanet yerini de o bilir. Onun ruhusu hardadır. Bu üç ayet de kifayet etti mene Yani bu ayetler Bütün insanlardan insanlara mühtaç olmadığımı anladım. Kifayet etti mene. La ilahe illallah. Yani her şey Allah'ın elinde. Ve ömün kalbini ucalar ucası Allah'a bağlayan. Bakın güzel bir ayet. Allah'ta Kur'an-ı Kerim'de buyurur. Və la tamnun testəğfir. Etdiyin yaxşılıqları çox göstərərək minnət qoyma İlahi Allah. Nə demə idi bu ayənin mənası? Həsənər vasil buyurur. Əməlini Rəbbinə minnət qoyaraq çox görmə. Yəni namaz qıldıran mən, namaz qılanam, mən bu qədər ibadət edirəm. Nəyi çox görsən, minnətə mi qoyursan? Allah səni müvəffəq edib deyə onu edə bilirsən. Bəzən insan mənd həciyim Nə qədər həyəclə olmuşam. Minnət qoyur yəni Lə ilə ilə. Xeyr. Allah sənə müvəffəq edib deyə onu edə bilmisən. Subhanallah. Baxın, gözəl bir fayda. Mən tərkəşə əlillə əvəzəhullah kheyrəmin. Kim bir haramı Allah üçün tərk edərsə, Allah Tala ondan daha xeyrəsini əvəz edər. İbn Qayyim buyurur. Nice evesi nedir? Allah'a yakınlık. Allah sevgisi, قلbe rahatlığı, Allah o bədəninə güc verər. Sevinç verər. O Rabindən razı qalar. Subhanallah. Yəni haramlardan insan Allah üçün çekin və heç zaman düşünmə ki, nə olacaq deyə. Əksinə, Rəbbin hər şeyə qadirddir. Həmçinin nə deyir İbn Rəcəb rahimehullah? Deyək ilhəh alallahu Dua edərkən Allah rububiyyəti ilə dua edir. Rub, nə deməyidi rububiyyə? Rəbb sifəti. Yəni Rəbbül-aləmin bütün kainatı idarə edən, yaradan. Dey ki, dua edərkən "Ya Rabbi, Ya Rabbi və yaxta Rabbena" ey Rəbbimiz dua et. Çünki duaların qəbul olunması üçün Allah təaladan ən əzəmətli Allahə vəsilə nədir? Allahın rububiyyət, Rəbb sifəti ilə Allah'a yalvarmaq. Yəni Rabbena, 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 Rabbena. Ey Rabb, ey Rabb, ey Rabb, ya Rabbi, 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 Rabbi. Ey Rabb, ey Rabb, ey Rabb, ey Rabb. Subhanallah. Bu nədir? Duaların qəbul olunması üçün ən gözəl faydalardan dey birisidir. Baxın, altdə bu Qurani-Kərimdə "Wala tulqu bi aidikum ila tehluk" Yəni öz əllərinizlə öz nəfsinizi təhlükəyə atmayın. Əl-Bəqara surəsi. Ne demeydi bu ayenin manası? Huve racul yuznibu zem. O kim, kime aittir bu aye? O insan günah edir. Ve sonra ele düşünür ki Allah onu bağışlamaz. Bunun özün tehlike atır. Ve günahları çok görür. Tövbe etmir. Böyle de helak olur. La ilahe illallah. Yani hiç zaman günahlarını çok görme. Ve ele zannetme ki Allah seni bağışlamaz. Yani bu ayenin deyip Mənası budur. Ne güzel bir, hakikaten de fayda baxın deyək İbn Abbasdan gələn bir rivayətdə Musa əleyhissalam Rəbb ilə danışaraq soruşdu. Baxın çox əzəmətlidir bu. Ey Rəbbim, qulların içində sənə ən çox hürmətli olan kimdir? Allah belə cavab verdi. Məni ən çox zikr edən, məni yad edən qul. Lə iləhə illallah. Hani zikr edənlər? Bu gün nə qədər zikretmişilr Rəbbimizi? Musa əleyhissalam soruşdu. Ey Rəbbim, Qullarının ən ağllısı kimdir? Allah buyurdu. Özünü başqalarını mühakimə etdiyi kimi ədalətlə mühakimə edən şəxs. Heç kimsə başqasını mühakimə etsə, həqiqətinə girib. 1-ci öz nəfsini də mühakimələ, günahlarına görə. 3-cü Musa əleyhissəlam soruşdu: "Ey Rəbbim, qullarının ən zəngini kimdir?" Uca Allah dedi: "Mənim ona verdiyimə mə razı qalan Mənim verdiyim nemətlərdən məmnun olan şəxsdir. Ən zəngin budur. Qənəahbər razıdır Rəbbindən. Yəni başqalarının nemətlərində gözü yoxdur. Subhanallah. Lə iləhə illallah. Nə gözəl bir fayda. Baxın həmçinin bu çox əhəmiylidir. Əstəğfurullah barəsində. Baxın nə deyə alimlər? İstighfar, yəni əstəğfurullah zikri itaetin ayrılmaz bir hissesidir. Yani bir bendenin Allah'a itaeti, ibadeti ne kadar çok olarsa o o kadar çok istiğfar eder. La ilahe illallah. Ona günahkarlar estağfurullah demezler ki. En çok estağfurullah diyen kimlerdir? Allah'a daha çok bağlı olanlar. Ama eğer o itaetsiz, lageyd ve Allah unutmuş bir bendedirse Onun istighfarı azalar. Buna görə də evə kemlə belə demişlər. Kim daha çox itaat edərsə, daha çox istighfar bağışlanma diləyər. Kim daha az itaat edərsə, onun istighfarı da az olar. İstighfar ibadətin ayrılmaz hissəsidir. Ona tərəf doğru olun və ondan bağışlanma istəyin. Hər dəfə insanın istiqaməti, davamlılığı və Allahın itayətinə bağlılığı nə qədər böyükdürsə, onun istiğfarı da bir o kadar çok olur. Ve istiğfara verdiği ehemmiyet de bir o kadar artar. Ne güzel fayda. En çok istiğfar dileyen kimlerdir? Meyem günahkarlar, hayır. En çok Allah'a ibadet edenler. Subhanallah. Bakın güzel bir fayda. Yani alimlerden birisi buyuru olmuş bir hadise. Ona göre her zaman dedi insan inanarak dua etmeli Allah'a. səmi gəldə. Deyək ki, bir adam yanına gələn xəstələrə Qulhuvallahu ehad surəsini oxuyardı və adətən onun oxuduğu xəstələr Allahın izniylə şəfa tapırdılar. Yəni İxlas surəsini oxuyardı. İstər bədən xəstəliyi olsun, istər yəni mənəvi xəstəlik olsun, cin, şeytan, cadu və s. Qulhuvallahu ehad surəsini oxuyur, üfürür. Adətən oxuduğu xəstələr Allahın izni ilə şəfa tapırdılar. Bir nəfər də onu təqlid etmək istədi. Və xəstələrə Qulhəllah əh surəsini oxumağa başladı, lakin ona gələn xəstələrdən heç biri şəfa tapmadı. Halbuki o da eyni surəni oxuyurdu. Bu təcrübədən sonra belə nəticəyə gəldi və dedi: Qulhəllah hər kəsdən hər kəsə şəfa verə bilməz. Lə iləh illallah. Yəni oxumaqla yanaşın lazımdır. İman səmiyet qəlbdə təvhid Allaha bağlılıq sadə dillə deyil Quləllah ehad oxu get qəbirdən kömək istə. Quləllah ehad surəsini oxu get deyən ki ya övlüyə kömək ol ya imam kömək ol. Nə fayda olacaq sənə? İxlas surəsinin mənasına baxın görün Allah da orada əzəmətindən danışır. Bəzi insanlar ayət kurs oxuyur və oxuyarkən Bəlkə təsir edər, bəlkə təsir etməz deyir. Belə bir oxumaq təsir ola bilərmi? Yəqinliklə eləməz. Oxuyur ayət kursunu, bəlkə təsir olacaq. İnam yoxdur qəlbində. Səmiyyət yoxdur qəlbində. Əlbəttə təsir olmayacaq. Qəlbi başqa yerə dolaşır, qəlbi bu oxuduğu ayədən üz döndərir, qəlbi təvhidlə doğru deyil. Əlbəttə onun faydası olmayacaq. Bir insan ayət kursunu qəlbi təvhid İhlas və Allah Taalanın rızası dolu şəkildə oxuduqda bu işə səmmi inanaraq oxuyur. Bu ikisi arasında böyük fərq var. Ona görə buyurdu ki, İbn Teymiye: Ayət Kursu səmiyet oxunduqda bu şeytanı məğlub edir. Çünki şeytan təvhid şeytanı qovar. Ayət Kurs nə deməydi? Təvhid deməydi. Yəni insan qəlbini ancaq Allah'a Bağlamalıdır Subhanallah. Ne güzel bir faydalar. Bir iş faydanı da okuyalım inşallah. Sonra e, suallara geçelim. Sual soruşurlar alimlerden birisinden. Eğer bir insan hastalık veya canına, malına gelen bela ile sınağa çekilse, bu sınağın Allah'tan bir imtihan olduğunu veya Allah'ın ona gəzəbli olduğunu nece edə bilər? Allah ona gazablanır diye bu belaları göndərir, Yoksa bir sınavdır. Allah nene babalarına razı olsun. Cevap. Allah öz beynlerini hem sevinclə, hem çetinlikle, hem de rifah veya darlığla sınağa çeker. Bazen bu sınavlar onların derecelerini kaldırmak, adlarını ucatmak, savablarını artırmak için olur. Peygamber ve salih bendeler belə sınavlardan keçiblər. Allah Resulü buyurur, insanlar arasında en çok sınava çekilenler peygamberlerdir, sonra onlara benzeyenlerdir. Benzeyen ise Allah bunun bendenin günahlarının cezası olarak edir. Yani bu sınav emellerin neticesi kimi tezleştirilmiş bir ceza olabilir bu dünyada. Allah Teala buyurur. Size üz veren her bir musibet öz ellerinizle kazandığınız emellere göredir. Ama Allah çoxunu da bağışlayır. Şura Suresi 30. ayet. Bazen bu sınav senin dereceni artırma olur. Günahların yoktursa. Ama bela gelipse bazen de günahlarına göredir. Ümumiyyətlə insanın küsurları Və Allahın əmrlərini tam yerinə yetirməməsi ehtimal daha çoxdur. Nə qədər qüsurlarımız var. Əgər sınaqla üzləşən bir insan salihdirsə və xəstəlik və ya digər bəlalara düşər olursa, bu peyğambərlərin sınağı kimi dərəcələri qaldırmaq və səadətləri artırmaq üçün bir sınaq ola bilər. Həmçinin səbir gətirməklə başqalarına nümunə olmaq məqsədi daşıyır. Beləliklə Bəralar bəzən dərəcələri qaldırmaq və savabları artırmaq məqsədi ilə, bəzən isə günahları təmizləmək üçün gəlir. Allah təala buyurur: "Kim pis bir iş görərsə, ona deyə cəza verilir." Allah rəsul sallallahu əleyhi və səlləm buyurur: "Bir müsəlmana çətinlik, kədər, yorğunluq, xəstəlik və ya sıxıntı gələrsə, Allah onun günahlarını təmizləyər, hətta ayağına bir tiykan batsa belə. Allah bir quluna xeyir istəsə, Ona deyir, bəlavərə imtahana çəkər. Əgər bu dünyada cəza ilə qarşılaşmırsa, bu onun üçün xeyir ola bilər. Lakin Allah bəndəsi üçün şərdiləyərsə, onun günahlarını qiyamət gününə qədər təxirə salar. O insan da elə zəndətə dedi ki, Allah bundan razıdır. Günahlar edir, Allah ona bəla göndərmir. Ey bəzbəx, axirətə çaqlayır. O daha pisdir. Axirətdə necə hesab verəcəksən? Nə gözəl bir nə idi? fayda. Baxın, həmçinin gözəl bir fayda daha. İbn Kayyim rəhimehullah da buyurur. Sədaqəyin geniş və böyük fəzlətini belə izah edir. Baxın nə deyir. Demək olar ki, gözdəyən, həsəd baxın, gözdəyən həsəd. Yaxşılıq edən, sədaqə verən kimsəyə təsir etmir. Gözləmədən qorumaq istəyirsən, sədəqə verəsən. Həsəddən qorunmasın, sədəqə ver. Cindən, şeytandan qorunmasın, sədəqə ver. Falçulardan qorunmasın, sədəqə ver. Hə, iləhiləllah. Yəni deyir ki, yaxşılıq edən insana deyir, gözdəyən, həsəd, sədəqə verən kimsə təsir etmir deyir. Yəni gözdəymə, həsəd. Əgər ona bir şey toxunsa belə, Allahın yardım və dəstəyi ilə mülayim rəfqa edərək qarşılanır və nəticəsi xeyirli olar, bəla gəlməsə belə. Yaxşılıq edən və sədaqə verən bir kəs yatarkən onun üçün döyüşən əskərlər və ordular olur deyirlər ilahi ilahi. Sədaqə verirsən, yatırsan, sənin üçün vuruşur ordular Allahın orduları. Yəni bəlalara qarşı, bəlalər uzaqlaşır, həsrəti səndən təmizliyir, sənə kimsə torba tikməyisi, cadu qoyma, Allah onu uzaqlaşdırır. Baxın, yaxşı da edən və sədaqə verən bir kəs yatarkən onun üçün döyüşən əskərlər və deyir ordular olur deyir. Hə ilahi Allah. Yəni insan çalışmaq aldı hər zaman nə iləsin? Sədaqə versin. Baxın gözəl bir fayda. Şirkdən biri də Allah şərik qəna də insanın Allahdan başqasına dua etməsidir. Ya övlüyə kömək ol, ya imam kömək ol. Məsələn ölüdən və ya uzaqda olandan qorxulu anlarda bəz olur sufiyət hərəkatlərində. Deyək, insan bunun şeyxi Türkiyədədir. Burdan qorxur ki, o mən görülməyə zərər verir. Əuzu billah. Türkiyəni nə ilə görürsən? Hani dürbənlə baxır, görür. <laughs> Neçə kilometrdən? Şirkdən biri də Allahdan başqasına dua etməsidir. Məsələn, ölüdən və ya uzaqda olandan qorxur. Və ya çətinliklərdə, çətinliklərdə çətinliklər, onlardan kömək istəmək kimi. Bu Allah və Rəsulun haram etdiyi və müsəlmanların ittifaq etdiyi nədir? Allah'a şərik qoşmaqdır. Uca Allah buyurur: "Allah özünə şərik qoşmasını ən bağışlamaz. Lakin ondan başqa günahları dilədiyi kimsələrə bağışlayar. Kim Allah'a şərik qoşsa, o böyük-böyük günah etmiş olur. Şirk ümmətlərin hələk olmasının və bəlaların pisliklərinin pisliyin yayılmasının səbəbidir. Yəni ki, Allah şərik qoşanlar daim bəla içərisindədir. Xəstəlik, bəla, müsibət. Allah şərik qoşu bir gün falçıda və elə də hələk olub gedirlər. Çünki sən salih insan, Allah razı olsun. Biz salih insanlar sevirik. Salih insanlar, imamlar, övlüy adamı demirik ki, onlar Allahdır. Onlardan istəmirik xeyir. Birbaşa Allahdan istəyirik və ya Allahla aramıza vasitə qoymuruq. Vasitə ehtiyacı yoxdur. Rəbbim deyir məndən dua elə. Subhanallah. Allah şərik qoşandan bəla əksi olmaz. Baxın, gözəl bir fayda. İxlas və təvhid. İxlas nədir? İbadətə Allah üçün etmək. Təvhid nədir? Allah şərik qoşmur. Qəlbdə bir ağacdır. Diqqətlə dinliyin. Onun budaqları əməllər, meyvəsi isə dünyada yaxşı həyat və axirətdə əbədi nemətdir. Lə iləhə illallah. O, onsuz ibadəti Allah üçün edir. Allah şərik qoşmur. Bu qəlbdə bir ağac düşün. Bu dağları əməllərdir. Yaxşı əməl edirsən. Meyvəsi nədir? O ağacın meyvəsi nədir? Bu dünyada yaxşı həyat, xoşbəxt həyat. Axirətdə isə əbədi cənnət. Ancaq Allah şərik qoşanların qəlbində sıxıntı var, keder var. Bir gün falçı, bir gün bədbəxt. Niyə Allah şərik qoşursan? Ucalar ucasına. Tay tutursan Allahın zəif yarattığı bir kulu. Ama tövhid əhli neymet nemət içərisindədir. Cənnət meyvələri necə ki ne kesilir... nə nə azalır, nə qarşı salınır. Eləcə də dünyada təvhid və ihlasın meyvəsi belədir. Allah şərik qoşan nədir? Baxın, şirk yalan və riya isə riya, yəni ibadət, ibadətləri Allahdan başqasına göstərmək üçün etmək və ya eşitmək üçün. Qəlbdə bir ağacdır. Onun meyvəsi dünyada qorxu, kədər, qüssə, qəlbin darlığı və zülmətdir. Axirətdə isə onun meyvəsi Zaqqum və əbədi əzabdır. Baxın şirk nə deməkdir? Allah şərik qoşanların qəlbində heç zaman rahatlıq olmur. Üzləri qapqara. Üzlərindən bilinir narahatlıq, kədər, qəm-qüssə. Lə iləhə ilə illallah. İnsan necə Allah şərik qoşar piriy ölmüş insanı, vəfat etmiş salih insanı, imamı, Allah razı olsun imamlardan, salihlərdən Allah dərqında cənnəti kazanmaq üçün bu dünyada əməl ediblər. Ola yaxşan etmir ki, insana gəlib onların qəbrini təvafürəsin, qəbrindən kömək istəsinə, o uz billər. Bu insanların nədir uydurmasıdır. Baxın, həmişənin gözəl bir fayda. Nə qədər oldu? Sən mənə dinə gediriyin. Dinləyicilərimizi bizi saxlamır? Biz də belə gediriyik. Ha. Güzel ayet. Diye ki ذَلِكَ فَضْلُ اللّٰهِ men Bu diye Allah'ın fezleti de Allah istediğine verir. Yani bu ayet neden söhbet gelir? Hidayet, İslam. Yani sen İslam'dasan, sen. bu Allah'ın fezleti de isteğine verir. Ona göre şükür eyle. La Bu ayet ne zaman gelir? Cüme suresinde gelir. Yani senin doğru yolda olmanın sırf Allah'ın rahmetidir. Bakın. Cümle suresinde İslam hidayet ayetinden sonra gel gelmez insana böyle bir, bir his verir. Senin hidayetin sadece Allah'ın lütfüdür. Buna göre de ne özünden razı ol, ne de tekebbüre kap Rabbinden sabitlik dile. La ilahe illallah. Doğru yoldasansa Allah sana en büyük nimeti verir. Tohid ehlisen, Allah şerik koşandan değilsen, namaz kılırsan, ibadet edirsən, da ne hissən? Allah seni seçip yer üzerinde 8 milyar içerisinden Allah seni seçip. Bakın ne deyir. Senin hidayetin sadece Allah'ın lütfüdür. Buna göre de ne razı kal. Öyünme. Ne, ne de tekebbüre kapıl. Rabbinden sabitlik dile. Bakın ne diyor İmam Eşşevkani alimlerden birisi. Kur'an Kerim məqsədleri, Allah tarafından subutları, mentiki ve əqli derillerle tekrarlanır. Və bütün surələrdə, əksər qissələrdə məsəllərə göstərilir. Bunları tam anlayış, gözəl düşünmə, düzgün təsəvvür və dərin təfəkkürə malik olanlar dərk edir Qurani-Kərim məqsədini. Ən böyük nədir? Allahın verdiyi isbatlı təvhid, təvhiddə səabit olmaq, axirətə iman gətirmək və əlbəttə ki, peyğəmbərliyə, peyğəmbərə doğru yolduğun peyğəmə həqiqətliyi. Subhanallah. Görün Allah təala bizlərə nə gözəl nemətlər verib. Baxın, gözəl bir fayda. Subhanallah. Fa kaseerun <laughs> minan-nas indehul malaayin wal milyaraat wal arsidatut dakhma. Qalbi kasib olandı, kasıbdır. Mal mülkü deyil. Çox insanlar milyonlar, milyardlar və böyük sərvətlərə sahibdir, amma qəlbləri kasıbdır. Val dövlətlərində ləzzət tapmır. Və həmişə daha çoxunu istəyir. Çünki qəlibləri kasıbdır. Heç nə ilə razılaşmır. Lakin qəlb zənginliyi və ona qanə olma neməti ilə ruzi alan şəxs isə az miqdarda pulu olsa belə zəngindir. Və iləhiləllah. Möhtəşəm bir fayda. Möhtəşəm bir fayda. Subhanallah. Baxın nə deyir, gözəl bir fayda. Salih əməllər yağış kimidir. Çoxal salih əməllər zikr, dua ağacı suvarır və iman ağacı qəlbdə bir ağajdır. Salih əməllər onu qidalandırır və inkişaf ettirir. Yəni salih əməllər yağışdır. Yağış deyir ki, ağacı suvarır. İman ağacı qəlbdə bir iman isə qəlbdə bir nədir? Ağacdır deyir. Lakin salih əməllər onu qidalandırır inkişaf ettirir. Yəni nə qədər yaxşama olsan, imanın güclənir. Ona görə də insan tərəb olunan şəkildə salih əməl etdikcə imanının gücləndiyini, artdığını və Allah Taala'ya daha da yaxınlaşdığını hiss edir. La ilaha illallah. Nə gözəl bir fayda. Baxın, bir fay bir çi faydadan oxuyaq. Xeyir işlərdə tələs və tənxirə salmaqdan çəkin. Subhanallah. Nə deyir? Nece neçə mükafat sənin tərəf gəlib. Qapında dayandı. Amma onu tezliklə ola bilər, bəlkə də geciktdi. Və qapı deyir, qapçı geri qaytardı onu. Yəni yaxşı əməllər gəlib qapına. Ramazandır, ibadət, gecə namazıdır qalxmısan, dua, zikr, boş vaxtın həyatdasan, əstəğfurullah. Bunlar deyir, mükafatdır gəlib sənə də. Bəziləri nədir? Qapını bağlayırlar. Lâ ilâhe illallah. Qapında dayanıb: Amma nâdisuufa, tezliklə edəcəm. Ola bilər, bəlkə deyə cavab verən qapıcı geri qaytardı deyir. Bəlkə ilə deyil. Bu gün həyatda sansa, yaxşı aməllərinə nə artır. Baxın gözəl bir fayda. Varisullâh. Allah ruzü deyir. Subhanallah. Allah ruzü Bələyə qarşı səbrin asanlaşdırılması ilə gələr. Allah rusi. Günlər keçib gedir. Gözəl səbrin nəticəsi də gözəldir. Nə gözəl bir nədir? Faydalardan birisi. Lə ilahe illallah. Yəni səbirli olmağa çalışmalıyım. Baxın nə deyir? Cənnətə nail olmağa səbir. Bir saat səbrin çətinliyini çəkən əbədi həyata qovuşar. Hər nə ki daimi nemətlərdə olanların içindədir. Odur ki, bir bu bir saatlıq səbirdir. Allahın köməyi ilə quvvə və yalnız Allahə aiddir. Baxın nədir İbn Battal alimlərdən birisi. İlahi, sənin yanında ən uca səbir edənlərdən biri Allahın haramlarından çəkinən və onun əmrlərinə itaat edənlərdir. Kim bunu edərsə, o Allahın xalis bəndələrindən və seçilmişlərdən biridir. Peygamberimiz sallallahu aleyhi ve sellem dediği sözlerde ne deyir? Siz hiçbir şeyin daha yaxşı ve genişini en yaxşı, geniş, yaxşı nedir? Səbirden başkası yoktur. Diyor. La ilahe illallah. Bakın ne deyir? Ve yalnız səbir bendenin bütün işlerine ve kamilliklerine ait olan en büyük hediyedir. Her bir veziyet səbir tələb edir. Çünki insan Allahın əmrlərinə itaat etmək üçün səbrli olmalıdır ki, onları yerinə yetirsin. Allahın haramlarından çəkinmək üçün səbr etməlidir. Onu tərk etməlidir. Və Allahın acı qismətlərinə, narahatlıqlara dözmək üçün səbr etməlidir ki, narazı olmasın. Baxın nə deyir? Səbir adı kimi acıdır. Amma nəticəsi baldan daha şirindir. Və həqiqətən. Səbir Acı kimi acıdır deyir. Nə məna da? Yəni insan başı müsbət gəlir, acıdır. Sanki onu deyir, daddın. Amma nəticə nədir? Baldan da şirindir. Və iləha illallah. Allah sonumuzu gözəl eləsin. Bir faydədə oxuyaq, yoxsa kifayətdir. Baxın, əgər Allah bir kuluna hidayet etmeyi istese, Allah bir kuluna hidayet etse, onu doğru yola yönetse, hiç kimse onun karşısına alabilmez. Allah'tan da ona hidayet diliyor. فَاُلْقِيَ سَحَرَةُ سُجَّدًا قَالُوا آمَنَّا بِرَبِّ هَارُونَ وَمُوسَى Allah'ın hidayeti ve müvaffakiyeti bendiye nazil olanda Allah buyurur. Böylelikle bazar secdeye düşüp dediler. Hakikaten biz Harun ve Musa'nın Rəbbinə iman gətirdi. Baxın subhan Allah nədir alimlər. Həqiqətən Allahın hidayəti görün nə deməy idi yəni la ilaha illallah. Həmçinin subhan onların da əhəmiyyət nə qədər böyükdür. Onlar öz if və çubuqlarını küfr və inkar üçün atdılar. Seyrbazlar Musa əleyhissə hadisəsində sonra 1 saat sonra şükür və səcdə üçün başlarını əydilər. Nə qədər böyük fərq var ki iki atma arasında. La ilahe illallah. Hidayet budur. İplerini atlar küfür için. Ki o Musa Ama ondan sonra ne inediler? Secdeye kapandılar. Görende ki bu nedir? Bu, bu peygamberlere veren möcüzədir. Sehir değil. İnsan halı belədir. Allah istesə dərhal ne yer? Değişir. Bakın güzel bir fayda da okuyayım. Yani bu da güzel faydalardan birisidir. Yani insan buna yeter ki yeter ki insan buna ne inesin? Emel etsin. Değil ki gününüzdir. değil bazen gününüz değil deveniz kimidir. Ne mənada deve kimidir? Yani deyir ki deveni saklasan değil, tutup saklasan dayanacak. Yühenden tutsan. Yok boş bıraksan elinden kaçıp gideceği deyir. Ve burada maraklı bir şeye tokunur. Seher namazın terk eden, seher namazın terk etmekle günlü değil, dağıdır. Ve bıçak olmadan kurban verir. La ilahe illallah. La ilahe illallah yani. Seher namazın kılmayan bir gün, itirilmiş bir gündür. İtirilmiş bir gün, sahibine büyük bir ziyan verir. Bu da en büyük ziyanlardandır. Necə diğer salihler? Gününüz deveniz kimidir. Eğer onun evvel tutup saklasan, ahırını da Yani belki günün başlangıcı seher namazıyla tutmayan gününü itirər ve aydın bir itkiye uğrayar. Bakın ne diyor İbn-i Günün evveli gəncliyidir. Günün ahırı ise kocalığıdır. İnsan bir şeyi alışarsa o şeye alışmış olur. Yani insan seher namazı terk ederse günün kalan hissesinde tərk etməyə davam edər. Nə qədər xeyirlərdən deyir, insan neyliyə məhrum olar deyir. Lə ilə iləhəllah. Yəni ona görə insan nə etməlidir? Əlbəttə ki, çalışmalıdır ki, namazı qılsın, vaxtında qılsın, süb namazına qaxsın və ilə iləhəllah. Yəni qəlbini Allah'a bağla. İstədim bu faydaları sizlərlə bölüşüm. Allah təala bizləri eşidib faydalandığı qullarından eləsin. Allah təala Allah təala bizlərin sonumuzu gözəl eləsin. Gözəl sonluqla Rəbbimiz bizlərə bu dünyadan köçməyi nəsib eləsin. Allah təala bizləri cənnət ehli eləsin. Allah təala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah təala kiminə istəyərsə varsa istəyinə arusuna çatdırsın. Allah tə övladlarımızı salih kulları ilə etsin, övladı olmayanlara salih övladlar bəxş eləsin. Allah Taala bu gözəl vətənimizi qorusun. Əminamanlığımız, müstəqilimiz daimi olsun. Allah Taala bizim bu gözəl vətənimizi qorusun. Allah Taə əskərlərimizə güc-qüvvət versin. Allah Taə əskərlərimizi, xidmət edən əskərlərimizi sağ-salamat ailələrinə qovuşdursun. Allah Taə şəhidlərimizə qəni-qəni rəhmət eləsin vətənimizi qoruyarkən, vətənimizi işğaldan azad edərkən şəhid olanlarımız var. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, dərgahında ən uca məqama yetişdirsin. Allah təala bizlərə gözəl sonluq nəsib eləsin, gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Allah təala bütün müsəlman kişi və qadınların, mömin kişi və qadınların, həyatda olanların və dünyasını dəyişənlərin günahını bağışlasın. Allah təala bizləri bağışlasın. Kim borcu varsa Allah tə borcunu ödəməyə yardım eləsin. Kimin nə sıxıntısı varsa Allah tə ona sıxıntısına fərəc qapsın, rahatlıq versin. Allah tə subaylarımıza tezliklə ailə qurmağa nəsib eləsin. Amin.